Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Paşa Holdingin dəstəyi ilə həyata keçirilən aqrar fəaliyyətli Azərbaycan qadınları layihəsi çərçivəsində qadın fermerlərlə görüşlər davam edir. Bu dəfə növbəti görüş İmişli rayonunda baş tutub. Rayonun Şahverdili kəndində keçirilən görüşdə Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri Aqil Quliyev, İmişli rayon icra hakimiyyətinin başçısı Elçin Rızayev, Paşa Holdingin nümayəndəsi Bəyim İbrahimova, AFAQ layihəsinə müraciət etmiş qadın fermerlər iştirak edib. Görüşdə çıxış edənlər həyata keçirilən sosial layihə Həmin qadınlar arasında aqrar fəaliyyətə marağı artırdığını bildirib. Layihə icraçıları fərdi təsərrüfatlarda məhsul istehsalı və emanlı daha düzgün təşkil etmək üçün qadın fermerlərin ehtiyaclarını öyrənir, müvafiq avadanlıqlarla təmin edirlər. Layihə ümumilikdə keçən ilin əvvəlindən start götürmüşdür və layihə çərçivəsində kənd təsərrüfatı fəaliyyəti olan qadınların sahibkar kimi formalaşması, öz təsərrüfatlarında gəlirliliyin və məhsuldarlığın artırılması istiqamətində onlara müxtəlif sahələr üzrə dəstəklər göstərilir. Qeyd edim ki, ümumilikdə keçən ilin əvvəlindən bu günə qədər AFAQ layihə çərçivəsində 82 nəfər qadın fermer öz təsərrüfatlarına ehtiyaclar üzrə dəstək görmüşdülər. Layihə çərçivəsində təlimlərə cəlb olunanlar bildirib ki, müvafiq avadanlıqlarla təmin olunmaqla məhsul istehsalı və emalı prosesində keyfiyyət göstəricilərini artırmağa müvəffəq olacaqlar. Heyvandarlıqla məşğul olduğumuz üçün mən AFAQ layihəsinə müraciət elədik. Onlar bizə süt sağandan yem aparatı bizə təqdim elədilər. Bizim maldarlıqla məşğul olduğumuz üçün onlar bizə onları yem çəkəndən mal sağmaq üçün aparatı bizə təqdim elədilər. Görüşdən sonra iştirakçılar qadın fermerlərin idarə etdikləri təsərrüfatlara baxış keçirib. Layihə mərhələlərini uğurla tamamlayan 14 təsərrüfat sahibi əvvəlcədən aparılan qiymətləndirmələrə əsasən təsərrüfatlarının ehtiyacları üzrə kənd təsərrüfatı avadanlıqları ilə təmin olunublar. AFAQ layihəsi kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən qadınların dəstəklənməsi, onların bilik və bacarıqlarının artırılması, maliyyə və digər resurslara çıxışlarının asanlaşdırılması məqsədi ilə icra edilir. Bu günədək layihəyə 600-ə yaxın müraciət daxil olub. 145 müraciətçinin təsərrüfatına baxış keçirilərək qiymətləndirmə sorğusu aparılıb. Layihə çərçivəsində dəstək tədbirləri bundan sonra da davam etdiriləcək.